Könül dünyamızın sarısı mı? Şad gündə sevindirən, dar gündə ovunduran milli mənəvi dəyərimiz tar. Əvvəllər diz üstündə tutulan tarı Sadıqcan ilk dəfə siniyə qaldırır. Tarda ifaçılıq üslubunu təkmilləşdirməklə onu mükəmməl solo aləti səviyyəsinə qaldırır. Tarın Sadıqcan zirvəsi sənədli televiziya filmi. Duşigıl, ey ki, bilirsən özünü vaqifikar, agah ol, gör ki nədir naleyney, nəğmeyi tar. Dekabrın 29-u, 1955-də.